8. sınıf İngiliz dili, Unit 7, Lesson 3, 7. bölme, 3. ders. Movies in our life, filmler bizim hayatımızda. Look at the movie scenes and decide which of the features below made these movies blockbusters. Şəkillərə diqqətlə baxın və qərar verin ki, bu filmlərdən hansı ən çox reyting yığmışdır. Yeni sözlərə diqqət edək. The plot, sujet, special effects, xüsusi effektlər, leading actors, əsas rollar, costumes, geyimlər, performance, cast, oyunçular, set, film məkanı. Blockbusters, ən çox reyting yığan film mənasındadır, filmlər mənasındadır. Filmlərə nəzər salaq. Look at the films. First film, this is Babak. Zən Əhməd haradadır? Zən Şərikli Çörək, Arşın Malalan, Ögey Ana, Dədə Qorqud, Təxminəmə Zaur, Uzaq Sahillərdə, Ənna Simi. Is there a movie, Arşın Malalan, Ənna Simi? Is used special effects? So special effects made this movie blockbusters. Demək, Arşın Malalan və Nəsimi filmlərində xüsusi effektlərdən istifadə olunub və belə ki, xüsusi effektlər bu filmləri ən çox reyting yığanlar arasına daxil, yığılanlar arasına daxil edib. Exercise 2. Match the words to their definitions. Sözləri öz mənaları ilə, cümlələrdəki mənaları ilə uyğunlaşdırın. Sözlərin əvvəl tərcüməsinə baxaq. Nominated, namizəd, kritik, tənqidçi, premier, ilk, genre, növ, part, rol, star, ulduz, animated film, çizgi filmi. A. Someone whose job is to review a film for a newspaper or TV program. Kimi ki peşəsidir televiziya proqramına və yaxud da qəzet üçün fikir yazır, öz fikrini bildirir, müsbət və yaxud da mənfi fikrini bildirən şəxs. A, bəndə olacaq kritik, tənqidçi. B, a role character played by an actor, actress. Aktyor və yaxud da aktrisa tərəfindən oynanılan rol, xarakter, part olacaq bu. C, a cartoon-like film which used drawings and not real people. Cizgi filmi hansı ki orada real olmayan insanlar və rəsimlər istifadə olunur, olacaq drawing. Drawing çizimlər deməkdir. Burada ama drawing sözü olmadığına görə sözlər arasında animated film, çizgi filmi olacaq. D. The most important famous actor or actress in a film. Filmdə çox tanınmış, məşhur aktyor və yaxud da aktrisa. Bu da olacaq star, ulduz. Burada kino ulduzu mənasındadır. E. A category or type of film, action, filmin kateqoriyası. Tipi bu da olacaq janr. If selected to be on a short list for a prize, bu olacaq nominated, namizəd, yəni siyahıda bir adı olmaq. Priz üçün, yəni hədiyə qazanmaq üçün, uğur qazanmaq üçün siyahıda adı olanlardan biri bu namizəddir. The first showing of a film. Filmin ilk nümayişi olacaq premier. Exercise 3. Read the part of the text as seen to you. Mətn hissələrini oxuyun və bölmələrə uyğun hər bir aktyora,
aktrisaya uygun doldurun. Adıdır, hansı filmləri oynadığıdır, aldığı sürprizlər, yaşadığı ölkə, yaşı. Student A, tələbə A. Jason Statham, who is known as an English action actor, was born in 1967. Jason Statham, hansı ki, aksiyon filmlərinin qəhrəmanı kimi, İngiliz aktyoru olaraq çox tanınmışdır. 1967-ci ildə doğulmuşdur. He has had quite an amazing rise to stardom. Onun kino sənətində çox sürətli yüksəlişi olmuşdur. Before he started acting, he was an Olympic diver. Əvvəllər o olimpiya dalğıcı idi. Statham's movie career started with small roles in British films when he was discovered by Guy Ritchie. Statham'ın film kariyerası Kiçik Britaniya filmindən başlamışdır. Hansı ki, burada o Guy Ritchie tərəfindən kəşf edilmişdir. Yəni, Guy Ritchie rejissor, yəqin ki, rejissordur, rejissor tərəfindən kəşf edilmişdir. Eventually, he became an action star. Sonralar o, aksiyon ulduzuna çevrildi. His first movie was Lock, Stock and Two Smoking Barrels, where he played one of the four criminal friends. Onun ilk filmi Tətik, Qundaq və İki Tüstülənən Lülə adlı filmi idi. Və o, dörd kriminal dostdan birini oynayırdı. Jason later starred in high profile action movies, including The Transporter and The Expendables, These Race, etc. Sonralar Jason yüksək səviyyəli aksiyon filmlərində çalışdı və bunlara daxildir Daşıyıcı, Xərclər, Ölüm Yarışı və s. filmlər. He won Film Critics Circle Awards in 26 və o Film Şərhçiləri Dərneyi mükafatı qazanmışdır 2006-cı ildə. Student B. Fəxrəddin Mənafov, a famous Azərbaycan actor, was born in Xankəndi in 1955. Fəxrəddin Mənafov, Azərbaycanın məşhur aktyoru, 1955-ci ildə Xankəndidə doğulmuşdur. His first appearance in film was in 1978. Onun filmdə ilk görünməsi 1978-ci ildə olmuşdur. Since then, he has been shot in more than 50 films, including Hotel Room, Another Life, Forgive Me If I Die, Tahminə, etc. Onun 50-dən çox qısa metrajlı filmləri olmuşdur. Rum Oteli, Digər Həyat, Başqa Bir Həyat, Ölsən Məni Bağışla, Təhminə və s. Throughout all his roles were accepted well by audiences. Onun rolları arasında hər biri auditoriya tərəfindən yüksək səviyyədə qarşılanmışdır. Thanks to Rasim Ocaqov Films, he became famous not only in Azerbaijan but also in other countries as well. Rasim Ocaqov, rejissor Rasim Ocaqova təşəkkür olaraq, yəni onun sayəsində bu filmlər
bütün dünyada məşhurlaşmışdır. Nəinki Azərbaycanda, bütün dünyada məşhurlaşmışdır. For the role of Ibrahim Khalil Khan in the film The Fate of the Emperor, he won the Zirve Award. İmperatorun Talihi filmi onun zirve mükafatını almasına səbəb oldu. In 2000, he was awarded the title of People's Artist of Azerbaijan. 2000-ci ildə o Azərbaycan xalq artisti mükafatına layiq görüldü. Student C. A famous actress and filmmaker Angelina Jolie, who is also known as a humanitarian, was born in 1975 in Los Angeles, California. Məşhur aktrisa və film yaradıcısı Angelina Jolie, kino rejissor Angelina Jolie, hansı ki həm də öz humanitarlığı, xeyriyyəçiliyi ilə dünyada məşhurdur. 1975-ci ildə Los Angeles'da, Kaliforniyada, Los Angeles'da doğulmuşdur. Jolie made her screen debuts as a child alongside her father, John Voight. Jolie öz ekran işi debütünü atası John Voight'un yanında o işlemiştir. She started acting professionally at the age of 16. O profesyonel şekilde 16 yaşında işlemeye başlamıştır. At first it was difficult for her to earn fame. İlkin olarak, yani əvvəl-əvvəl, təzə-təzə məşhurluq kazanmak onun üçün çok çətin idi. Gradually, sonralar she became famous. O məşhurlaşdı. Məşhurlaşdı and her career prospects began to improve after she won a Golden Globe Award for her performance in George Wallace. Sonralar o məşhurlaşdı və kariyerasını genişləndirməyə başladı və sonradan o səhnə aktyorları mükafatını qazandı və bununla yanaşı bir neçə George Wallace mükafatını performansına layiq görüldü. In this film, bu filmdə she portrayed Wallace's second wife, whose name was Cornelia. Aha, deməli, George Wallace's filmində işlədiyi, görsətdiyi performansa görə Golden Globe mükafatını qazanmışdır. Və bu filmdə o Wallace'ın ikinci xanımı Cornelia'nın obrazını canlandırırdı. It was for the role Gear Garangri that she won Golden Globe Award again for the second time. For this role she also won Screen Actors Guild Award. Bu rol için o yenə də səhnə aktyorları mükafatı qazandı. She has more than 50 awards. Onun 50-dən çox mükafatı var. She also won John Herzog Humanitarian Award in 2014. O həmçinin 2014-cü ildə humanitarlara, yəni humanitarlıq etdiyinə görə, bütün dünyada məşhur olduğuna görə, bu peşəsinə görə humanist mükafatı da qazanmışdır. Exercise 4. Complete the sentence using the relative pronouns. Cümlələri tamamlayın. Burada iki əvəzliklərdən istifadə edərək. One, Üzeyir Hacıbəyli
is a great playwright, composer, and musician who made the world famous film Arşiv Malalan. Üzeyir Hacıbəyli büyük bəstəkar, kompozitor, burada bəstəkar, bəstə yazıcısı və musiqisidir. Hansı ki, dünyaca məşhur olan Arşiv Malalanın musiqisini bəstələmişdir. To Golden Gate is the most famous bridge that was built in San Francisco. Golden Gate ən məşhur körpüdür, hansı ki San Francisco'da tikilmişdir. Sri Walt Disney was a great cartoonist who produced a series of classics. Walt Disney böyük çizgi yaradıcısı idi, hansı ki klassik seriallar, çizgi film serialları yaratmışdır. For a dictionary is a book that gives people the meaning and the translation of the words. Lüğətlər elə kitablardır ki, insanların mənasını və sözlərin mənasını və tərcümələrini təqdim edir. 5. Ceyhun, who plays Ismail in the Azerbaijani film The Stepmother, performed an unforgettable role. Ceyhun, hansı ki Ögey Ana filmində İsmail rolunu oynamışdır, unutulmaz bir performans sərgiləmişdir. 6. Charlie Chaplin was an actor, actor who the scenarist trusted very much. Charlie Chaplin elə bir aktyor idi ki, senaristlər ona çox həddindən artıq inanırdılar. A columnist is a person who writes articles for a newspaper or a magazine. Qəzet və jurnallara yazı, yəni burada məqalə yazarlarından söhbət gedir. Məqalə yazarlar, jurnalistlər elə şəxslərdir ki, onlar qəzetlərə və jurnallara məqalələr yazırlar. Anar is an Azerbaijan writer whose book The Sixth Floor or The Five Story House was turned into a movie. Azərbaycan yazıcısı Anar'ın kitabı Beş Mərtəbəli Evi. Üzürlü sayın, əziz şagirdlər, zəng gəldi deyə videonu saxlamalı oldum. Anar, Azərbaycan yazısı Anarın kitabı, 5 mərtəbəli evin 6-cı mərtəbəsi adlı kitabı filmə, kino filmə çevrilmişdir. Burada da huz olacaq. Exercise 5. Choose a topic and talk to your partner about it. Bir başlıq seçin və öz yoldaşınıza bu barədə danışın. An interesting movie that you have recently watched. Sizin baxdığınız maraqlı bir film. An actor, actress who is your favorite. Sizin sevimli olan aktör və yaxud aktrisanız. An author whose book was turned into a movie. Elə bir yazıcı ki, hansı ki kitabı kino filmə çevrilmişdir. A cartoon that you enjoy watching. Çizgi filmi hansı ki siz baxmaqdan həzz alırsınız. Demək, bunlardan birini seçib essedə, qısa bir essedə yaza bilərsiniz, əziz şagirdlər. Exercise 6. Write a paragraph about your favorite film or cartoon. Öz sevimli kino və yaxud da çizgi filminiz barədə kiçik bir bölmə, yəni esse yaza bilərsiniz. Exercise 7. Discuss the questions. Do you know any films that are based or through stories?
Siz elə bir film tanıyırsınızmı ki, həqiqi hekayələrə əsaslanmış olsun? Are such kind of movies successful? Hansı növ filmlər daha uğurludurlar? Why not? Niyə? Nə üçün? Hə? Nə üçün? Yox. Interesting to know. Bilmək maraqlıdır. Titanic is one of the best known films in the world. Titanic dünyada ən çox tanınmış filmlərdən biridir. The film is based on a true story. Film həqiqi hadisə üzərində yaranmışdır. The director and the writer of this 1997 film is James Cameron. Bu film 1997-ci ildə James Cameron tərəfindən yaradılmışdır. Bu filmin yazıçısı James Cameron ve direktör James Cameron'dır. The main characters are Leonardo DiCaprio, Kate Winslet and Billie Jane. Əsas karakterler orada, əsas rollar Leonardo DiCaprio, Kate Winslet ve Billie Jane'dir. Exercise 8. Read the text and say why the captain could not prevent the ship from hitting the iceberg. Mətni oxuyun və deyin ki, nəyə görə kapitan, gəminin kapitanı gəmini buza çırpılmadan xilas edə bilmədi. The Titanic was the most magnificent ship. Titanic çox cazibədar bir böyük gəmi idi. It had luxuries and all comforts. Onun bütün lüks, yəni hər bir lüksü var idi və hər bir komfortu var idi. Electric light and heat, istiliyi və elektriki, electric elevators, elektrik şəbəkələri, hər cür swimming pool, üzmə hovuzu, Turkish bath, Türk hamamı, libraries, kitabxanaları, etc. və s. Most of the passengers were immigrants who were coming to America in the hope of a better life. Və orada iştirak edən sərnişinlərdən çoxu emigrantlar idi, hansı ki Amerikaya gəlirdilər orada daha yaxşı həyat yaşamaq ümidi ilə. The Titanic began to cross the Atlantic Ocean on April 10. Titanic Atlantik Okeanı çıxdı 10 apreldə. Aprelin 10-da. Nobody on the ship realized how much danger the ship was in. Heç bir kəs təsəvvür belə etmirdi ki, gəmdəki heç bir kəs təsəvvür belə etmirdi ki, onlar necə böyük bir təhlükə içərisindədirlər. On April 14 at 11:44 an iceberg was seen stretch ahead. Saat 14 apreldə saat 11:40 radələrində buz gəmiyə çırpıldı. The captain tried to change the direction of his ship. Gəminin kapitanı öz gəminin yönünü dəyişdirməyə çalışdı. But he couldn't, lakin o bacarmadı. Because the Titanic was moving too fast. Ona görə ki, Titanic çox ağır və ləng hərəkət edirdi. And it was too big, və o çox böyük idi. Suddenly, qəfildən it hit the iceberg and start sinking. Qəfildən o qəfildən icebergə toxundu və batmağa başladı. The Titanic had originally 32 lifeboats. Titanic'in 32 həyat qurtarıcı qayığı var idi. While the ship was sinking, ne zaman ki gəmi batırdı, some people managed to get on lifeboats. Bəzi insanlar bu xilas edici qayıqlara otura bildilər. By the time the rest of the passengers came from their cabins, most of the lifeboats had left. O zamana qədər ki
dincələn sərnişinlər öz kabinələrindən çıxıb gəldilər. O zaman artıq bu xilas edicilərin çoxu getmişdi. Several hours later, bir neçə saatlar sonra digər another ship arrived to help. Digər başqa bir gəmi köməyə gəldi. But the Titanic had already gone down. And so it was called the unseen cable. Və nə zaman ki onlar artıq köməyə gəldilər, Titanic artıq tamamilə dənizin dərinliklərinə batmışdı. Baxmayaraq ki, o batmayan adlandırılmışdı. Yəni, bu cür adlandırmanı baxmayaraq artıq dənizin dibində idi. Read the text again. Paying attention to intonation. Mətni diqqətlə yenidən oxuyun və intonasiyaya diqqət edin. Find the halves. Uyğunluqları tapıb birləşdirin. Yarım cümlələri tamamlayın. Before the Titanic hit the iceberg, the captain tried to turn the ship around. Titanic icebergə, Titanic gəmisi buz parçasına toxunmamışdan əvvəl kapitan gəminin yönünü döndərməyə çalışdı. Once, bir də se olacaq. To, when the people got on the lifeboats, nə vaxt ki insanlar xilas edici gəmilərə əyləşdilər, their rescue ship hadn't arrived yet. Daha gəmi, xilas edici gəmilər azaldı, kifayət etmədi. Three, by the time the other passengers came out from their cabins, the lifeboats had left. Digər sərnişinlər öz dincəldikləri otaqdan, kabinədən çıxıb gələnə qədər artıq xilas edicilərin çoxu getmişdi. The Titanic had luxuries. That other ships had never had before. Belə ki, digər gəmilər hələ deyil, heç vaxt belə bir şey görməmişdilər. When the ship arrived to help. Nə zaman ki, köməyə, digər bir gəmi köməyə gəldi. The Titanic had already sunk. Titanic tamamilə batmış idi. Role play the following situation. Burada aşağıda sizə senaryo verilmişdir, sanki senaryo planı verilmişdir və siz onları rollaşdıra bilərsiniz. Student A, imagine that you survived. Təsəvvür et ki, sən xilas olmuşsan. When the Titanic sank, Titanic batdıqda sən xilas olmuşsan. Tell your friend what happened. Sən öz dostuna nə baş verdiyi haqda danış. Student B, your friend survived a shipwreck. Sənin dostun gəmini xilas edib. Ask questions to learn the details of the story. Bu hadisənin xırda detallarına qədər ondan suallar ver. Sağ olun, Allah'ın adında.